27 sentyabr 2020-ci ildə İkinci Qarabağ müharibəsində azadlığımız uğrunda gedən döyüşlərdə qəhrəmanlıqla şəhidlik zirvəsinə yüksələn igid döyüşçümüz Quliyev Əli Tədbiroğlu xatirəsinə həsr olunur. Şəhid Əli Tədbiroğlu 1984-cü il 9 sentyabr İmişli rayonun 32 kəndində dünyaya gəlmişdi. Qəhrəman şəhidimiz orta məktəbdə də öz dərslərində uğur qazanmışdı. Quliyev Əli müəllimlərinə qarşı o qədər sevgi dolu idi ki, tətillərdə belə evlərinə gələrək mütləq müəllimləri ilə görüşərdi. 2002-ci ildə Quliyev Əli bir çox çətin mərhələlərdən öz qabiliyyəti ilə keçərək ermənilərin qorxulub kabusuna çevrilən Xarici Kəşfiyyat İdarəmizin xüsusi təyinatlıları yarasalara daxil olmuşdu. Bundan sonra o, 2016-cı il aprel döyüşlərində snayperist kimi şücaət göstərərək bir çox əməliyyatlarda iştirak etmişdi. Öz qəhrəmanlığına görə o bir çox medallarla, təltiflərlə mükafatlanmış və döyüş yoldaşlarının xatirəsində igid, cəsur bir oğul kimi qalmışdı. Quliyev Əli Bakıda keçirilən bir neçə paradlarda iştirak etmişdi. Cəbrayılın, Qubadlının və bir çox şəhərlərinin azad olunmasında çox məharətlə döyüşmüşdü. İgidimiz Xocavənd rayonu istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşdu. Şəhid olmamışdan öncə o, atasına, anasına, qardaşına zəng vuraraq onlardan halallıq aldı və övladlarını atasına əmanət etdi. O, artıq döyüşün nə dərəcədə şiddətli olduğunun və burada onu ölümün gözlədiyinin fərqinə vardı. Ancaq o, qətiyyən geri çəkilmirdi. Daha coşquyla döyüşərək düşmənindən qısas almağa çalışırdı. Sonra isə şəhidlik zirvəsinə ucaldı. Biz ədəbiyyat dərsi keçərkən Aytac müəllimə hər zaman əsərlərdəki düşmən obrazları ilə erməniləri müqayisə etməyi söyləyirdi. Əsərlərdəki düşmənləri mənfur erməni vandallarını qarşılaşdırarkən görürdük ki, bu mənfurların Azərbaycan xalqına milli mənəvi dəyərlərinə etdiyi vəhşilikləri heç bir düşmən etməz. Həmin düşmən obrazlarının belə ermənilərinin yanında sönük qaldığının fərqinə varırdıq. Ancaq nə xoş bizə ki, Əli Quliyev kimi qəhrəman hərbiçilərimiz, igid qardaşlarımız var və bizim xalqımızın layiqincə qisasını aldılar. Mən 9-cu sinif şagirdi Mirzə İvan Əzizin çalışacağım ki, müəllimlərimizin bizə hər zaman öyrətdiyi kimi vətənə faydalı, savadlı biri olaraq Əli Quliyev və digər şəhidlərimizin mübarizəsini davam etdirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Dalğalı Qarabağ şikəstəsini, Babəkli və Sünün necə pay verir? Feyduzar yox Laçın, Vazgeçan yox Xocabən, Şirşi yox Şişa, İvanyan yox Xocalı, Akna yox Ağdam, Jaratan yox Cəbrayıl, Karlacar yox Kəlbəcər, Toxsakın yox Rəngilan, Varanda yox Füzuli, Sarsa yox Qubadlı, Martın yox Xocabən, Sanaçək yox, Xankəndi, sən bizimsən, bizimsən, doğduğuza bədəndə can, yaşa yaşa, çox yaşa, ey şanlı Azərbaycan.